Ömer, bugün İmam-ı Fizik'e hazırlık meşgaleyiz inşallah. Hazırsan mı? Özünüzü siz, gümrah yoksa zayıf? Ay maşallah. Sen geleceğin askerisen, ki boksan, möhkem ol. İnşallah vakt olacak vətən müdafiəsində dayanacaqsan. İnşallah. Aslanım ya. Güzel, 45 vur. Ehsan, eyvah, Əhsən Ömər. Ömər 8 kilolarına jümlə özəlir. Hoppa. Əhsən. Qaldıran nəfəsi burax, sağ ol, nəfəs al. Hoppa, elə. Qəşəng, qəşəng, yaxşı gedir. Əla. Hər iki əl eyni vaxtda qalxsın. Əhsən. Əla. Salonda nəfəs al, qaldıran nəfəsi burax. Əhsən. Əla. Şey, bak öyle. Allah. O senin rengimde oyna mübarizə apar. Qollar eyni vaxta qalsın. Eyni səviyyədə olsun. Ay, sağ ol. Aba, Sürət artır. Aba. Bırak hadi, ay, sağ ol. Qəşəng, abrusu belə elə. Allah. Qəşəng. Bırax özünü. Davay. Əla, möhkəm ol. Əhsən, bırax özünü bacardın qədər. Ay, sağ ol. Əhsən. Əla. Hoca! Bax elə. Sürət artır. Cəld elə bacardın. Tam qalx sonra sağ. Sürət artır. Sürətlə bacardım qədər. Sürət artıq. Oxuyur. Eyni baxsın.